Salam, axşamınız xeyir müəllimlər. Axşamınız xeyir. Necəsiz, yaxşısızmı? Sağ Salam, olun. salam, xoş Sağ gəlmisiniz. olun. Yaxşı olasınız həmişə. Çox sağ olun, mən də yaxşıyam. Axşamınız xeyir, hər birinizi xoş gördük. Deməli, sizlə axırıncı dəfə səhv eləmirəmsə, mənəvi inkişaf nəzəriyyəsini keçmişdik, eləmi? Ay, sağ ol. Hə, onun testlərini vermişdik. Gərək testlərə baxaq görək. Çətinlik çəkmədiniz testlərdə? Xeyr. Əla. Görürsüz, nəzəriyyələr çətin deyil ümumiyyətlə. Artıq sizdən bir neçəsini keçmişik də nəzəriyyələrin. Deməli, səhifəsinə baxaq bunun. Mənəvi inkişaf. 4 səhv, hə, 4 səhv yaxşıdır. Səhifə 194. Hə, siz səhvləri yazın aşağı, mən baxım bir-bir. Birinci səhv olub sizdə. Deməli, 1, 9. Hə, birincidə hamısını bir-bir tapmaq lazımdır. Bir dəqiqə gözləyin, qoşurum hamını. Hə. İndi birincidə nə deyir? Qələmimizi də götürək. Deyir ki, müəllim sinifdə gecikmə halları ilə bağlı problemi həll etmək üçün dərsə vaxtında gəlin qaydasını qoyur. Həmçinin gecikmə halı olduqda cəza tətbiq edəcəyini də bildirir. İndi inşallah bu sinifin idarə edilməsi filan keçiləndə orada var. Gözlənti, prosedur, qayda. Hə, qayda qoyulurdu, qaydaya əməl edilməyəndə isə cəza tətbiq edilirdi. Yəni söhbət bundan gedir. Bir dəqiqə qoşuram, ona görə dayanıram. Hə. Söhbət yəni bundan gedir. Bir dəqiqə qoyum onları. Vaxtında hamı qoşulsa, belə çətinlik olmaz bizə. Hə. Deməli, şagirdlərin cavablarına əsasən uyğunluğu müəyyən edin. Nə isə deyir ki, müəllim uşaqlara deyir ki, dərsə vaxtında gəlin, belə bir qayda qoyur. Kim qaydanı pozsa, deyir, cəza tətbiq edəcəm. Şagirdlərin cavablarına əsasən biz tapmalıyıq ki, hansı şagird hansı mərhələdədir. Birinci onu tapıb, sonra bunları uyğunlaşdırmalıyıq. Gəlin birinci baxaq. A variantında məsələn deyir ki, əgər müəllim qayda qoyubsa, ona hamı əməl etməlidir. Çünki qayda olmasa, sinifi idarə etmək mümkün olmayacaq. Qayda olmasa. Bu hansı mərhələdir? Qaydaya hamı əməl etməlidir. Çünki qayda olmasa, xaos yaranar, aləm bir-birinə dəyər, nizam-intizam pozular. Yəni, yox, demir ki, müəllim bizə cəza verər. Elə desəydi, itaat cəza olar. Deyir ki, qaydalara əməl eləməsək, sinifi idarə etmək mümkün olmayacaq, xaos yaranacaq, nizam-intizam pozulacaq. Bəli, səlahiyyət və sosial nizamı qoruma. B-də deyir ki, müəllim hamıya cəza verməsini düzgün hesab etmirəm. Çünki şagird həqiqətən də üzürlü səbəbdən də dərsə gecikə bilər. Bu hansı mərhələdir? Deyir, müəllim niyə hamıya cəza verir ki? Bəlkə biri həqiqətən üzürlü səbəbdən gecikib. Bəlkə yolda gələndə başına bir iş gəlib. Yo, universal deyil. Bu ədalət axtarandır. Bu ədalət axtarır, bərabər imkanlar axtarır. Deyir, haqsızlıqda axı. Müəllim elə hər gecikənə cəza verir. Bəlkə biri kefindən gecikib, hə, ona cəza düşür. Amma biri bəlkə yolda gələndə ayağı burxuldu, yıxıldı. Bəlkə ayağı nə bilim bir
nə bilim yerdə yaranan bir yamaya düşdü, girdi palçığın içinə təzədən evə qaydası olub paltarını dəyişməli oldu. Yəni də üzürlü səbəbdən gecikdi. Ona da cəza, buna da cəza. Axı bu haqsızlıq olar. Yəni bu ədalət axtarandır. Buna da deyirik sosial müqavilə. İkinci adı da sosial razılıq gedir. Sonra deyir ki, mən qaydaya əməl etməliyəm. Çünki etməsəm, etmədiyim halda cəzalanacağımı bilirəm. Artıq bu daha asandır da, bunu bildik hansıdır. Deyir, qaydaya əməl eləməliyəm, eləməsəm cəzalanacağam. Bəli, itaət və cəza. Bəli, indi biz həmin bu 3 dənə variantı tapandan sonra 1, 2, 3-ə uyğunlaşdıracağıq. Məsələn, birdə deyir ki, bu mərhələ olan şəxslər bu mərhələdə olan şəxslər cəmiyyəti bütöv bir şəkildə görərək mühakimə edir. Bu elə bil ki, dərsdə həmin mərhələnin bir növ belə deyək də tərifi kimidir. Əzbərçi bir biliyidir ki, cəmiyyəti bütöv bir şəkildə görərək mühakimə edən səlahiyyət və sosial nizama aid idi. Yəni, hamı bir qayda olaraq qoyulan qayda qanuna əməl etsin. Görürsünüz, cəmiyyəti bir bütöv şəklində gör ki, hamı əməl etsin, xaos olmasın, nizam-intizam pozulmasın. Deməli, 1-ə getdi A. 2-də deyir ki, bu mərhələdə olan şəxslər hadisəyə nizam-intizam əvəzinədir. Yəni, baxmaq yerinə sosial ədalətlilik prinsipi ilə yanaşırlar. Yəni, ədalət prinsipi ilə. Yəni, sosial müqavilə, yəni 2-yə getdi B. 3-də deyir, bu mərhələdə olan şəxslər qaydaları dəyişməz və şərtsiz qəbul edirlər. Bunlar da hansı idi? Qaydaları qeyd-şərtsiz qəbul edənlər itaət və cəza idi. 3-də də getdi C. A, B, C oldu A variantı. 1-dən bir də 9 yazmışdınız. 9-a qədər varmı? Yoxdur 9-a qədər. Keçirəm 9-a. Aha, burada da uyğunluğu istəyir. Deməli, bizə 3 dənə səviyyə verib. Prekonvensional, yəni ilkin səviyyə, konvensional və postkonvensional, yəni yüksək səviyyə. Deyir ki, şagird hadisəni öz şəxsi mövqeyindən çıxış edərək mühakimə edir. Bu hansı olacaq? Öz şəxsi mövqeyindən çıxış edərək mühakimə edən. İndividualizm, yəni öz şəxsi marağını düşünəndir də. İndividualizm hansına gedir? Hansı mərhələdə idi? Ay, sağ ol. Yəni prekonvensionalda. Prekonvensionalda 2 dənə idi də. Biri itaət cəza, biri də individualizm. Yəni A getdi 1-ə. B-də deyir ki, insanlar dəyərli hesab etdikləri şəxslərin mənəvi standartlarını özününküləşdirirlər. Bir sözlə demək istəyir ki, insanlar onun bunun sözlərinə görə hərəkət edirlər də, onun bunun sözlərini özümüzküləşdiririk, onların fikrinə görə hərəkət edirik. Bu nə olacaq? Ay, sağ ol. B qəbul olunmadır. Qəbul olunma hansı mərhələyə gedir? Bağışlayın, səviyyəyə gedir. Bəli, konvensionala, yəni 2-yə getdi B. C-də deyir ki, bu mərhələdə olan şəxslər hadisəyə nizam-intizam çərçivəsindən baxmaq yerinə sosial ədalətlilik prinsipi ilə yanaşır. Əslində bu açar sözü verib. Sosial ədalətlilik prinsipi. Bərabər imkanlar. Yox, universal etik deyil bu. Niyə qarışdırırsınız? Bu cümlə sırf sosial müqavilənin cümləsidir. Yəni, sosial razılıq, ədalət axtaran, bərabər imkanlar axtaran. Deməli, bu sosial müqavilədir. Bu hansına gedəcək? 3-ə. Bəli, ən yüksək səviyyədir. C getdi 3-ə. Uşağın məsələlərə göstərdiyi münasibət yalnız qaydaların pozulması zamanı qarşılaşdığı nəticələrlə çərçivələnir. Yəni, hansı olacaq? Cəza, bəli. İtaət cəza demək olar buna. Bu da gedəcək. Bəli, 1-ə. Şəxs mühakimə zamanı cəmiyyətin bu məsələyə necə yanaşmasını nəzərə alaraq davranır. Bu hansına gedəcək? Şəxs mühakimə zamanı cəmiyyətin bu məsələyə, ay, sağ ol, qəbul olunma, bəli, qəbul olunma. Bu da gedir hansına?
ikinci səviyyəyə. Deməli, A, D, B, E, C. C variantı. Başqa? Hansı sualda var? 11. Tamam, bir dəqiqə qoşulan var, onu qoşaq. 11-ci sual, düşək 11-ə. Gəmi qəzaya uğrayır. Sərnişinlərə xilas edici qayıqlara minərək gəmini tərk etməklə bağlı təxliyə elanı verilir. Sərnişinlərdən biri düşünür. Onun köməyindən istifadə edə biləcək bir qrup yaşlıların olduğu qayığa, yoxsa sağ qalmaq şansının daha çox ola biləcəyi gənc, güclü insanların olduğu qayığa getməyi seçsin. Zaten bu nəzəriyyə nə idi? Dilemma. İki yol arasında qalıb məcbur birini seçməlisən və o iki yol arasında da necə qalırsan? O məsəl üçün ən çox bəlkə də hamımızın başına gəlib, ay nə bilim dənizdə mən boğulsam, bir də filankəs boğulsa hansımızı qurtararsan? Belə suallar adama ən yaxın adamın deyirsən, o da qalır ay Allah hansını deyim? Yəni ki, bax onun kimi bir şeydir. Dilemma ona deyilir. İndi bu adam da elə bir gəmi qəzaya uğrayır. Bu da düşünür ki, görəsən mən gedib yaşlıları qurtarsam, sağ qalma şansım 10%-dir. Çox güman ki, 90% öləcəm. Amma gəncləri qayığına gedib onları qurtarsam, orada sağ qalma şansım 90%-dir. İndi bu qərar verməlidir ki, hansını da getsin və ehtiyac sahiblərinə qayğı məqsədi ilə birinci variantı seçir. Belə deyim də sizə, nə burada buna üstün gəldi? Mərhəmət, vicdan. Mərhəmət, vicdan hansındaydı? Ay sağ ol. Universal etik prinsiplərdə. Yəni insanlığı daha üstün tutur, mərhəməti, vicdanı. Sonra 13 yoxsa 12 idi dediniz. Bir dəqiqə baxım. Niyə qəbul olunma olmasın ki, bu qəhrəmanlıq fikrinə görə demədi ki, bu desəydi ki, mən gedib qoy bunları xilas edim, hamı mənim üçün desin ki, halal deyə buna, gör nə yaxşı oğlandı, getdi yaşlıların həyatını qurtardı. Bu axı elə bir niyyətdə deyil, bunun heç vecinə deyil kim nə düşünəcək. Bu sadəcə düşünür ki, görəsən hansını xilas eləyim, iki yolu var da və sonra mərhəmət üstünlük təşkil edir deyə gedir yaşamaq, belə deyək də, ölüm təhlükəsini gözə alaraq birinci variantı seçir. Bəli, orada o digərlərin düşünür, özünü yox. Baxaq görək sonra neçə yazmışdınız? 12. Burada bizdən uyğunluq pozulmuşdur istəyir. Kitabda da qoy açım. Bir hansı sütunlarda uyğunluq pozulmuşdur? Uyğunluq pozulmuşdur o deməkdir ki, məsələn deyirəm də, burada məsələn üstəgəl olmalıdır, yəni doğru olmalıdır. Burada məsələn belə olmalıdır da, yəni ki, bir eyni işarə olmayacaq, uyğunluq pozulacaq. İndi baxaq görək hansında pozulub. Birdə deyir ki, bu mərhələdə olan insanlar bəzi addımları qaydalara zidd olsa belə ədalətli hesab edir. Bu artıq hər şeyi üstün tutan, bəzən qaydaları belə tapdalayan, əsas insanlıq həyatı deyən universal etik idi. Hətta bu cümləni onun belə deyək də dərsin içində demişdik ki, bunlar bəzən addım atanda qaydalara zidd olsa belə onu ədalətli hesab edirlər. Yəni bu həqiqətən də universal etikdir. Qabağında da doğru yazıb da. Burada uyğunluq pozuldu. Yox, ikisi də eyni işarədir. Deməli bunu götürmürük. Çünki biz pozulmuşdur axtarırıq. Deyir bu mərhələdə olan şəxslər hadisəyə nizam-intizam çərçivəsindən baxmaq yerinə sosial ədalətlilik prinsipi ilə yanaşır. Təxmini artıq bu cümləyə 3-cü dəfədir ki, rast gəlirik. Bu hansı idi? Sosial müqavilə. Sosial müqavilənin də ikinci adı elə sosial razılıq idi. Demək ki, bu fikir doğrudur, yəni buna aiddir. Qabağına da doğru yazıb. Yenə də uyğunluq pozulmadı, yəni uyğun oldu. Məsələlərə münasibət təkcə bir şəxsin yanaşmasından asılı deyil.
Müxtəlif fərdlər müxtəlif baxışlara malik ola bilər. Yəni bu sözü həqiqətən də, yəni bu cümlə şəxsi maraq, yəni individualizmə aiddir. Amma bunun qabağına yanlış yazıb. Halbuki bu doğru fikir idi. Demək ki, burada uyğunluğumuz pozuldu, 3-ü götürdük. Bu mərhələdə olan şəxslər qaydaları dəyişməz və şərtsiz şəkildə qəbul edərlər. Bu cümləni də biz itaət cəzada demişdik ki, qeyri-şərtsiz qəbul edirlər. Yəni düşünmədən qaydaları cəzadan qorxduğu üçün qəbul edirlər. Doğru fikirdir, amma qabağına yanlış yazıb. Demək burada da uyğunluğumuz pozuldu. Sonra deyir ki, şəxs mühakimə zamanı cəmiyyətin bu məsələyə necə yanaşmasını nəzərə alaraq davranır. Deməli, şəxs, məsələn mən, mühakimə zamanı insanların həmin məsələyə necə yanaşmasını nəzərə alaraq onların düşüncəsinə görə davranıramsa, bu olur qəbul olunma. Həqiqətən də doğrudur. Görürsüz, burada pozulmayıb. Deməli, cavab 3, 4, B variantı. Sonra neçə? 15. 15. Deməli, yuxarı sinif şagirdi imtahanda köçürmə təklifi alır və tərəddüd edir. Buna köçürmə deyiblər ki, gəlib bizdən köçürə bilərsən də, amma tərəddüd edir. Müəllim bu mövzunu yalnız qadağandır səviyyəsində saxlamır. Dürüstlük, məsuliyyət, ədalətli qiymətləndirmə və qərarların uzun müddətli nəticələri barədə siniflə müzakirə aparır. Bu yanaşmaya aid olmayan deyir ha, burada bir inkarlıq var. Variantı müəyyənləşdirin. Yəni biz bura aid olmayan, səhv cavabı, bura uyğun olmayan cavabı tapmalıyıq. Deməli, sualda nə baş verdi? Yuxarı sinif şagirdidir, imtahandır, buna köçürmə təklifi gəlib. Başqa bir sinif yoldaş deyib ki, məndən köçürə bilərsən. Amma bu tərəddüd edir, köçürümmü, köçürməyümmü? Və deyir ki, burada müəllim bu mövzunu yalnız qadağandır səviyyəsində saxlanmır, deyir dürüst olun. Yəni o deyirik hərdən köçürməklə kimi anladırsınız, gözünüzü anladırsınız. Məsuliyyətli olun, ədalətli olsun. Bax sən köçürəcəksən, tutam sən də 5 alacaqsan, o biri öz ağlı ilə 5 alacaq. Burada artıq ədalətlilik yoxdur axı. Bu haqda deyir, sinifdə uzun müddətli müzakirə aparır. İndi bizdən aid olmayanı istəyir. Müəllim deyir, kim köçürsə dərhal 0 yazıram və səbəb, ədalət və nəticələr barədə heç bir müzakirə aparmır. Görürsünüz, belə deyim, çox asan sualdır əslində. Müzakirə deyir, aparmır. Axı apardı müzakirə, dedi uzun müddətli ədalət, nəticələr barədə uzun müddətli müzakirə apardı. Və axı sualda demədi ki, müəllim deyib ki, kim köçürsə 0 yazıram. Elə bir söz də deməyib. Deyir ki, qadağandır qoyub və deyib ki, ədalət, məsuliyyət haqqında da müzakirə aparıb. Elə budur da bura uyğun olmayan, tam təqzib elədi. Məsələn, B-də deyir ki, müəllim sual verir. Ədalətli qiymətləndirmə nədir və niyə hamı üçün vacibdir? Burada deyir də, ədalətli qiymətləndirmə haqqında müəllim müzakirə aparır. Demək ki, görürsünüz, sual verib də müzakirə aparıb, düzdür. Müəllim şagirdlərdən düşünmələrini istəyir. Köçürmək başqasının haqqına necə təsir edir? Aha, ədalət haqqında deməli müzakirə aparıb, bu da düzdür. Mən də ilk baxanı düz cavab sonra, bəli. Müəllim izah edir ki, dürüstlük, etibar və məsuliyyətlə bağlıdır və uzun müddətli təsir var. Bəli, bax, dürüstlük haqqında da, haradaydı onu gördüm, axı, dürüstlük haqqında da deməli müzakirə aparıb. Müəllim real nümunə üzərindən qısa müddətli qazanc və uzun müddətli nəticə fərqini müqayisə etdirir. Bəli, niyə müqayisə etdirir? Yəni bu nə deməkdir? Qısa müddətli qazanc o deməkdir ki, hazıran hazırsan da köçürmüsən. Uzun müddətli nəticə o deməkdir ki, öz əziyyətinlə oxumusan, əziyyət çəkib qazanmısan. Yəni deyir, o fərqi müqayisə etdirir. Demək ki, bu da bura aiddir. Bir dənə A aid deyildi. 16. Deməli, sinifdə summativ qiymətləndirmə zamanı köçürmək olmaz qaydası var. Şagird summativ zamanı yoldaşlarından birinin köçürməyə cəhd etdiyini görür. Deyir ki, əgər sən köçürsən, digər şagirdlər də köçürməyə cəhd edəcək və sinifdə qarışıqlıq yaranacaq. Burada nə var, nə gördük? Səlahiyyət, sosial nizamı qoruma. Deyir ki, sən köçürsən, sinifdə qarışıqlıq yaranacaq. O deməkdir ki, xaos yaranacaq, nizam-intizam pozulacaq.
Situasiyada xüsusi işarələnmiş hissəni necə dəyişsək? Hə, bax buranı deyir. Qara hərflərlə yazılmış hissəni deyir, necə dəyişsək? Cavab itaat cəza mərhələsinə aid olar. Çünki bu qara hərflərlə yazılan hissə əslində səlahiyyət və sosial nizama aiddir. Amma deyir ki, cümləni elə dəyiş ki, bu olsun itaat və cəza mərhələsi. Bir saniyə gözləyin. Hə. Deyir, əgər köçürsən, sənə görə bütün sinif cəzalanacaq. Bəlkə də cavab A götürmüsüz. Belə deyək də, A bizdən itaat cəzanı istəyir, amma A-nı niyə götürmürük? Deyir, əgər köçürsən, sənə görə bütün sinif cəzalanacaq. Axı cəza həmin şəxsin özünə verilməlidir. Əgər köçürsən, müəllim qaydaları sərtləşdirəcək. Əgər köçürsən, müəllimin hamımıza etibarı azalacaq. Əgər köçürsən, müəllim səni bax cavab budur. Köçürsən, səni tənbihləyəcək. Nə demişdik? Demişdik ki, itaat cəza ilə individualizm, yəni ilk iki mərhələ insanın özü ilə, şəxslə, fərdin özü ilə bağlıdır. Görsən, burada deyir ki, əgər köçürsən, sənə görə bütün sinif cəzalanacaq. Orada bütün sinif itaat cəzada biz axı hamını demirdik. Nə demişdim sizə? Dedik ki, bir dənə o iki səviyyədə təkcə insan özündən söhbət gedir. Amma digər səviyyələr var, digər aşağıdakı 4 dənə. Orada cəmiyyətdən söhbət gedir. Məsələn, B-də deyir ki, B-ni indi gələcəm. A-da deyir ki, əgər köçürsən, sənə görə bütün sinif. Burada görürüz cəmiyyət var, yəni bütün sinif. Axı tək adamdan söhbət getmədi. Amma itaat cəza ilə individualizm tək adam olmalıdır. Cavab ona görə deyildi ki, sən köçürəcəksən, cəzanı da sən alacaqsan. Yəni insanın özü kim edirsə o alır. Qayıtdıq B-yə. Əgər köçürsən, müəllim qaydaları sərtləşdirəcək. Bax, yenə sən köçürsən, qaydalar amma hamımıza görə sərtləşəcək də, ona görə B-də deyil. Yenə hamıya görə sərtləşir. Yenə qaydaların sərtləşməsi, yenə də hamımıza cəzadır. Elə bil ki, A ilə B bir-birinə oxşuyur. Qaydaların sərtləşməsi təkcə ona sərtləşdirmir ki, qayda da hamımıza cəza oldu. Yenə də bu heç birimizə aid olmur. Yenə də deyirəm, itaat cəzada cəza sırf həmin adamın özünə verilməlidir. Mən ona görə cəza almalı deyiləm, o itaat cəza sayılmır. Sonra məsələn, yenə də əgər köçürsən, müəllimin hamımıza etibarı azalacaq, yenə hamımıza. İtaat cəzada o yoxdur. Əgər köçürsən, gələn dəfə üçün müəllim suallar fərqli hazırlayacaq. Fikir verdinizsə, bütün variantlardakı o cəza, bəli, fərqli hazırlayacaq bir cəzadır. Amma bu itaat cəzaya aid deyil, çünki burada hamı oldu. İtaat cəza və individualizmdə ancaq həmin şəxsin özündən söhbət getməlidir. Daha sonra, 16-dan sonra. Deməli, 20. Səlahiyyət və sosial nizamın qoruma mərhələsinə aiddir. Yəni ki, bu mərhələyə aid cümləmizi tapmalıyıq. Hər hansı bir hadisəni mühakimə edərkən öz mövqeyindən deyil. Çünki öz ancaq itaat cəza və individualizmə aiddir. Cəmiyyətin mövqeyindən çıxış edir. Elə budur da, səlahiyyət sosial nizam. Hətta budur da cəmiyyətin. Nə deyirdi? Səlahiyyət sosial nizamı qorumaq cəmiyyəti bir bütöv şəkildə görən idi. Elə budur cavab. Bu birlərə baxaq. Böyüklərin qoyduqları standartlara əsasən davranışlarını tənzimləyirlər. Bu nə olacaq? İtaət cəza. İtaət cəza. Uşaqların məsələlərə göstərdiyi münasibət yalnız qaydaların pozulması zamanı qarşılaşdığı nəticələrlə çərçivələnir. Yenə də itaət cəza. Qaydalar cəmiyyət üçün vacibdir. Lakin bu qaydalar cəmiyyət üzvləri tərəfindən razılaşdırılmalıdır. Bu ədalət axtarandır, bu sosial müqavilədir. Uşaq mühakimə yürüdərkən qoyulmuş qaydanın pozulması nəticəsində yaranan vəziyyətə görə qərar verir. Yenə də istər olsun, burada hər ikisi ola bilər, itaət cəza da ola bilər, individualizmdə. Deyir ki, vəziyyətə görə qərar verir. Bu adam həmin vəziyyətdə özünü düşünür də, ikisi də özü ilə bağlıdır. Ya itaət cəza, ya individualizm hər ikisində aid etmək olar. 20-də aydı, 17 yazıblar. 17. Deməli, sinifdə müəllim şagirdlərə daim başqalarına, hətta xoşlamadıkları insanlara qarşı insan olduqları üçün mərhəmətli olmağı, açar sözü verib ki, öyrədir.
və bunu öz davranışında mütəmadi olaraq nümayiş etdirir. Yəni müəllim özü də mərhəmətli olur. Burada əsas açar sözü verib də mərhəmətli olmaq. Və nə demişdim görürsüz? O deyir, sənə pislik edənə də sən yaxşılıq et. Nə demişdim? Bu hansı insandır? İmam övladı. Universal etik. Yox, sosial müqavilə ədalətdir. Sosial müqavilə deyəcək ki, haqsızlıqda axı mənə yaxşılıq edən insana mən, bağışlayın, mənə pislik edən insana mən yaxşılıq edim. Hardadır buradakı ədalət? Bu adam ədalət axtarır. Getdik 21. 9-cu sinifdə oxuyan şagird gələcəkdə hansı peşəyə yiyələnməsi ilə bağlı qərarsız qalır. Şagirdin anası həkimlik peşəsini məsləhət görür. Çünki özü də bu peşəyə yiyələnmək istəsə də, bax özü sözünü gördük burada. Bu hələ yadda qalsın. Özü də bu peşəyə yiyələnmək istəsə də onda alınmamışdı. Atası isə şagirdə müəllim olmasını tövsiyə edir. Çünki düşünür ki, müəllimlik peşəsi hamının ən çox müraciət etdiyi peşədir. Maraqlı sualdır. Burada deyir ki, bu ata ilə ananı mərhələlərə ayır. Anada özü sözün gördük də, özün hansı idi? Ya itaət cəza idi, ya individualizm idi də. Şagirdin anası həkimlik peşəsini məsləhət görür. Çünki özü də bu peşəyə yiyələnmək istəsə də onda alınmamışdı. Demək ki, bu öz şəxsi mövqeyini düşünür ki, qoy mənim arzularımı övladım reallaşdırsın və bu da bizim əslində acı reallıqdır. Əslində bu düzgün deyil də, belə etməməliyik. Ata isə nə deyir? Çünki düşünür ki, müəllimlik peşəsi hamının ən çox müraciət etdiyi, hamı sözü var da, qəbul olunma. Deməli, belə. Yəni, hamının ən çox müraciət etdiyi peşədir. Qəbul olunma nə idi? Cəmiyyətin düşüncəsi, hamı edirsə, deməli, bu daha yaxşı şeydir. Hətta, bilmirəm, sizə keçən dərs onu danışdım yoxsa yox. Bir dənə kinodur, filmdir. Bilmirəm, hansı filmdir. Mənə bir dəfə Instagramda sağ olsun izləyicilərim göndərmişdi bir fraqmentin. Ki, müəllim, sizə lazım olar da bu nümunə. Deməli, göstərir ki, universitetdə bir müəllimdir, dərs keçir. Məsələn, belə deyim də, yaşıl bir jurnal göstərir ki, bu nə rəngdir? Deyirlər ki, yaşıl. Deyir ki, tələbənin biri dərsə gecikib, indi o gələndə mən sizə bir də bu sualı verəcəm. Hamınız bu yaşıl jurnala deyərsiniz ki, qırmızıdır. Müəllim bir təcrübə aparır. Uşaqlar deyir, yaxşı, nəysə, oğlan gəlir, oturur, müəllim başlayır bir sual verməyə. Uşaqlar, bu jurnal nə rəngdədir? O biri deyir qırmızı, oğlan şoka düşür ki, bunlar nə danışır, necə yəni qırmızı, axı yaşıldır. O birisi başlayır bütün auditoriya deyir ki, qırmızı. Oğlan da şokdadır. Axırda oğlan gəlir, çatır oğlana, soruşur ki, sən də görün bu jurnalı nə rəngdə görürsən? Oğlan da baxır ki, bayaqdan hamı qırmızı deyib. Yəni oğlan öz gördüyü, gözü ilə gördüyü yaşıl rəngə deyir ki, qırmızı. Yəni hamı onu deyirsə, deməli o düzdür düşüncəsi. Bax bu olur qəbul olunma. Əslində bir məntiq xətasıdır. Deməli, sonra 21-dən sonra 35-ə qədər varmı? 32, 32-yə qədər varmı? Yaxşı. Nə qısa sual imiş. Şagird sinif nümayəndəsi seçilmək üçün müxtəlif edilməyəcək vədlər, sözlər vermişdir. Bu sualı oxuyanda həmişə gözümün qabağına bilirsiniz nə gəlir? Biri deputat seçilmək istəyəndə gələrdilər məktəbə, başlayırdılar ki, mən seçilsəm, sizin məktəbə bu qədər kompüter verəcəm, bu qədər bunu verəcəm, onu verəcəm. Özüm bir vaxtlar məktəbdə işləmişəm, yəni şahidiyəm bunların. Amma sonra görmürdük onları. Ya da ki, çox az bir qismini yəni verirdilər. Belə də yəni. Bu insan yəni bunu niyə edir? Məni seçin, özünü düşünür. Yəni bu şəxsi marağını düşünür. Məni deyir seçin, sonra bunları edəcəm. Eləmirlər. Deyir ki, məni seçin, sonra bunları edəcəm, amma eləmir. Ya da ki, çox az bir qismini edir. Əsas odur nədir ki, məni seçin. Yəni bu adam şəxsi mənafeyini düşünür. İndi bu sual mənə həmişə onu xatırladır. Nəysə, uşaq sinif nümayəndəsi seçilmək istəyir deyənə, bütün nə qədər vəd varsa hamısını verir ki, mən bunu edəcəm. Məni seçsəz, yəni bunu edəcəm. Əsas seçilim, onsuz da edən deyiləm deyə düşünən şagird. Yəni bunu da ürəyində düşünür, bu bunun iç səsidir.
Hə, cəmaata yalandan sözlər verir ki, məni seçin görün, mən sizin üçün burada nələr eləyəcəm, amma onsuz da deyir ki, əsas seçilim, onsuz da eləyən deyiləm. Yəni bu adam görürsüz heç kimi düşünmür. Şəxsi marağını düşünür. Nə dedik? Bax burada artıq kimlərsə olsaydı, bu gedəcəkdi digər mərhələlərə. Axı dedik, bir dənə ilk iki mərhələ itaat cəza ilə individualizm ancaq özünü düşünür, heç kimi düşünmür. O birilərində amma hamı var, cəmiyyət var. Bir sözlə də yəni individualizmdir sualın cavabı. Qələm götürək. Hə. İndividualizm. Deməli, sonra nə dediniz? 29. 29. Qoy hər kəs mənim necə dost olduğumu görsün. Mən bu sualı səhv yazdığınızı düşünə bilmirəm. Necə ola bilər bunu səhv yazasınız? Açıq aydın deyib də hər kəs mənim necə dost olduğumu görsün. Qəbul olunma. Hamı, hər kəs açar sözləridir. 29, 32, 34. Şagirdlərdən biri digər yoldaşlarına qarşı aqressiv davranır. Müəllim bunun səbəbini soruşduqda şagird: "Onlar sinifdə mənə qarşı kobud ifadələr işlədirdilər. Bu hal mənə çox pis təsir etdiyindən, ona görə mən də onlarla bu cür rəftar edirəm." Bunu da nədə demişdik? Sən mənə necəsənsə, mən də sənə o cür olacam. Yəni ki, bu individualizmdir. Sən mənə necəsə, yaxşısansa yaxşıyam, pissənsə pis olacam. Yenə də şəxsi mənafeydir də. Mənə necəsənsə o cür olacam. Bu da deyir ki, mənim xətrimə dəymişdilər, mən də onlara onlar kimi davrandım. Bu olur individualizm. 34-dən sonra qəbulunu de, əvəz. 34-dən sonra 35-40. Deməli, 35. Şagirdlərdən biri məktəb qaydalarının şagirdlərə qarşı ədalətlilik və bərabər hüquqluluq prinsipinə əsaslanmadığını iddia edərək qaydaların dəyişdirilməsi üçün məktəb heyətinə müraciət edir. Əslində bu da çox asan sual idi. Çünki açar sözü açıq aydın sizə deyir ki, mən burdayam. Elə bu mərhələnin belə deyim də, açar sözləri budur. Ədalətlilik və bərabər imkanlar, bərabər hüquqluluq hansı idi? Sosial müqavilə. Yəni ikinci adı sosial razılıqdır. Bəzən elə yazır, bəzən belə yazır çaşdırmaq üçün. İkisi də eyni şeydir. Sonra 40. Deməli, iki şagird eyni situasiyada eyni davranışı seçir. Tapdığı telefonu sahibinə qaytarır. Müəllim onların mənəvi səviyyəsini qiymətləndirmək istəyir. Kolbergin yanaşmasına görə müəllim düzgün nəticə hansıdır? Nəsə cümlədə yanlışlıq var. Nəysə, deyir ki, iki şagird var imiş. İkisi də eyni situasiyada eyni davranışı seçir. Amma ola bilər ki, eyni davranışı seçsələr də məqsəd başqa cür ola bilər. Yəqin ki, bunu istəyir bizdən. Baxaq, eyni davranışı seçdiklərinə görə onların mənəvi inkişaf mərhələsi mütləq eynidir. Xeyr, bu riyaziyyatda ehtimal məsələləri olur, bu ona oxşuyur. Biz buna, bu bir ehtimaldır da, biz necə deyə bilərik ki, mütləq eynidir, bəlkə heç eyni deyil. Bəlkə, baxın, belə deyim də sizə, məsələn, iki şagirddir, eyni situasiyada, məsəl üçün də, belə deyim, bir kaşlyokunu itirib, iki şagird gəlir o kaşlyoku tapır. İkisi də qaytarar onu sahibinə. Amma mən necə deyə bilərəm ki, bunların ikisi də eyni mərhələdə olduğu üçün edir. Bəlkə biri deyir ki, qoy qaytarım, hamı desin halal deyə, buna görə necə dürüst adamdır, gətirdi qaytardı. Bu olacaq qəbul olunma. Bəlkə o birisi qaytardı ki, necə deyim, bu onun haqqıdır da, onun puludur. Mən necə bunu götürüb xərcləyə bilərəm? Bu oldu sosial müqavilə. Demək ki, biz deyə bilmərik ki, bunların ikisi də mütləq ki, eyni mərhələdədir. Xeyr, deyə bilmərik. Deməli, B-də deyir ki, davranışın nəticəsi, telefonun qaytarılması hər şeyi göstərdiyi üçün əsaslandırma önəmsizdir. Davranışın nəticəsi odur ki, yəni telefonu qaytarıblar da, hər şeyi göstərdiyi üçün əsaslandırma önəmsizdir. Xeyr, məsələn,
uşaq telefonu qaytarıb, müəllim soruşa bilərdi, sən bunu hansı səbəbdən qaytardın, nə əcəb qaytardın? Yəni şagirddən bunu əsaslandırmasını istəyir. Niyə istəyir? Axı bizə deyir Kolberqə görə. Bəs mən bilməliyəm də o hansı mərhələdədir. Burada deyir ki, önəmsizdir. Xeyr, önəmlidir. Bu da getdi. Eyni qərar fərqli əsaslandırmalarla verilə bilər. Bəli, bura kimi düzdür. Mərhələni müəyyən edən əsaslandırmanın məntiqidir. Bəli, deyir ki, yəni uşağın hansı mərhələdə olmasını bilməyimiz üçün əsaslandırma mütləqdir, məntiqlidir. Bəli, tam doğru cavab bu idi elə. Mərhələni müəyyən etmək üçün şagirdin ailə tərbiyəsini bilmək kifayətdir. Xeyr, bununla biz bilə bilmərik ki, uşaq hansı mərhələdədir. Mərhələni yalnız şagirdin neçə yaşı olduğuna baxaraq dəqiq yaş burada önəmli deyil, həm də bu yaş nəzəriyyəsi deyil, axı bu mənəvi inkişaf nəzəriyyəsidir. Yaş nəzəriyyəsi Piagetdir. C variantı. 19. 19 hansı idi? Qoy baxım görüm. Yox, bunu deyəsən vermədik izahını. Gözləyin. Yox, 19-u verməmişik. Deməli, deyir ki, Kolberq mənəvi inkişaf nəzəriyyəsinə əsasən sizə təqdim olmuş fikirlərdən biri doğru deyil. Aha, bizdən səhv istəyir. Mənəvi dəyər genetik faktor olduğu üçün sonradan forma. Elə budur da. Çox asan sual idi. Necə yəni sonradan formalaşmır? Bəs biz demirik ki, bütün bu mərhələləri uşaqlarda inkişaf etdirmək lazımdır. İnsan kimi insan olsunlar deyə. Mənəvi də. Bəs kurikulumda şəxsiyyət yönümlülük prinsipi keçirilir. Nədir şəxsiyyət yönümlülük prinsipi? Bəli, tamam deyək, idrak, ünsiyyət, psixomotor bacarıqları şagirddə inkişaf etdirmək. Sonra nə deyir? Mənəvi dəyərlər formalaşdırmaq. Bəli, onun içində var milli, bəşəri. Amma içində bir də nə var? Mənəvi dəyərlər formalaşdırmaq. Niyə formalaşdırmalıyıq? Çünki bir şəxsiyyət yetişdiririk. Yəni, mütləqdir, formalaşdırmır sözü tamamilə yanlışdır. Hə, aydın oldu. Belə, bitdimi suallarınız? Yoxdur daha? Tamam, yoxdur. Mən çıxıb yenidən qoşula bilərəm indi. Kompüterdə qoşulma. Bəli, bəli, qoşula bilərsiniz təbii ki. Deməli, mən sorğu vermişdim. Sorğuda deməli, 2 mövzuya çox səs gəlmişdi. Dediyim kimi, burada bir qrup deyil də, bir neçə qrupda keçirirəm sorğunu. Amma ən çox hesablayıram da, yəni ən çox hansına gəlirsə onu seçirəm. 2 mövzuya çox səs gəlmişdi, amma ən çox biri idi ki, o da sosial inkişaf nəzəriyyəsi oldu. Dedim, yəqin ki, müəllimlər deyirlər ki, qoy nəzəriyyələri qurtaraq. Hə, nəzəriyyə seçildi. Birində şeyə də çox üstünlük, müasir pedaqoji yanaşmalara da üstünlük verilmişdi. O yeni mövzudur. Hə, amma ən çox səs sosial inkişaf nəzəriyyəsinə, yəni Vygotsky nəzəriyyəsinə gəldi. Kitabı qoyaq kənara, keçək PDF-imizə. Lev Vygotsky nəzəriyyəsindən 100% imtahana sual düşür. Və çətin də nəzəriyyə deyil. Lev Vygotsky rus psixoloqu olub. Çox təəssüflər olsun ki, 37 yaşında vərəm xəstəliyindən rəhmətə gedib. Yəni çox cavan yaşlarında rəhmətə gedib. Və təbii ki, bunun çox əsərləri, nəzəriyyələri olub, amma içlərində ən məşhur nəzəriyyəsi sosial inkişaf nəzəriyyəsi olub. Baxın, görürsüz nə deyir? Sosial inkişaf. Həmişə bir şeyi öyrənəndə sadəcə öyrənmə xətrinə öyrənməyək də, onun mahiyyətini başa düşək. Dərsin adının belə mahiyyətini başa düşək ki, yəni biz nə öyrənirik? Bax, sosial inkişaf. Sosial nə deməkdir? Sosiallaşmaq. İnkişaf nə deyir? İnkişaf da nə qədər inkişaf edə bilərsən. Deməli, əslində biz ödənişli dərslərimizdə keçəndə həmişə birinci Piaget keçirilir, sonra Vygotsky keçirilir. Niyə Piaget dedim? Bunlar bir-birinə biraz tərsdirlər. Yəni tam əks fikirlər irəli sürürlər. Cəmi bir dənə ortaq fikirlər var, onu da birazdan deyəcəm. Məsələn, Piaget deyir ki, şagirdə dəstək vermə. Deyir, qoy getsin, özü araşdırsın, onun araşdırmasını əlindən alma. Qoy getsin, özü tapsın, özü araşdırsın, dəymə ona, qoy özü o deyiri qurcalansın, özü tapsın, özü sahib olsun da, özü nail olsun o şeyə. Deyir, əgər sən bir şagirdin, o ki,
araşdırmasını əlindən aldınsa, onun deyir bütün marağını öldürmüş olursan. Yəni bu Piaget'in fikirləridir. Vygotsky deyir ki, yox, mən razı deyiləm. Şagirdə müvəqqəti dəstək də lazımdır. Yəni bir yerə qədər dəstək də lazımdır. İndi belə baxanda, onu keçəndə məsələn həmişə dərsdə deyirlər, ay müəllim düz deyir də Piaget. Sonra növbəti dərs Vygotsky keçirik, ay müəllim bu da düz deyir. Deyirəm ki, onsuz da hansını keçəcəm, hamısı üçün o sözü deyəcəksiniz. Bəli, hərəsindən nələrsə götürmək olur. Yəni hamısında doğru fikirlər var. Haqlı fikirlər var yəni. Deməli, sosial inkişaf nəzəriyyəsi və bunun təlimdə tətbiqi necə olur? Əslində bizim təhsil sistemimiz daha çox bu nəzəriyyənin üzərində qurulub. Deməli, burada nədir? Vygotsky'nin sosial inkişaf nəzəriyyəsi öyrənmə prosesində sosial mühit, baxın belə deyək də sizə, mühit ailə mühiti olur, buna təbii mühit deyilir. Bir də cəmiyyət var, ona da sosial mühit deyilir. Ünsiyyətin, zaten sosial deyirsə, burada təbii ki, insanlardan söhbət gedir də, əlbəttə ünsiyyət olacaq. Və mədəniyyətin həlledici rol oynadığını vurğulayır. Bu nəzəriyyəyə görə uşaq cəmiyyətdən təcrid olunmuş şəkildə yox, ətrafındakı insanlarla qarşılıqlı əlaqədə inkişaf edir. Bax, buna deyirlər də insanlarla qarşılıqlı əlaqədə sosial inkişaf. Bax, buna deyir. Sosial inkişaf, insanlarla ünsiyyət zamanı deyir inkişaf edir. Soruşur, o nədir? Bunu belə eləyəndə necə olur? Hə, biz də ona məsələn dəstək oluruq. Hə, olur deyir sosial inkişaf. Sosial və zehni inkişafın vəhdəti. Sosial inkişaf Vygotsky'dir, zehni inkişaf Piaget'dir. Uşaqların sosial və zehni inkişafları bərabər gedir və bir-birini tamamlayır. Yəni ki, zehni inkişaf nədir? Sizlə taksonomiya keçmişdik, orada deyirdim, zehin, idrak, əql, kognitiv, hamısı sinonim sözlərdir. Yəni uşaqların ağlı da, yəni başa düşməsi, dərk etməsi. Yəni uşaqların sosial inkişafı ilə zehni inkişafı bərabər gedir. İstər-istəməz insanlarla qarşılıqlı əlaqədə olarkən öyrənir və təbii ki, avtomatik zehin inkişaf edir. Və bunlar bir-birini nə edir? Tamamlayır. Ünsiyyətin gücü. Hə, Vygotsky deyir ki, dil çox önəmlidir. Yəni inkişaf üçün dil nədir? Təkcə dilimiz yox da, yəni dil nə üçün lazımdır? Ünsiyyət üçün. Deyir ki, dil çox önəmlidir inkişaf üçün. Düzgün inkişaf üçün həm yaşlılar və böyüklərlə, yəni müəllim, valideyn olsun, ünsiyyət əsas şərtdir. Bir sözlə deyir ki, fərqi yoxdur da, əsas odur ki, sən amma daha təcrübəli biri olmalıdır da, məsəl üçün, özündən savadsız birindən sən nə öyrənə bilərsən ki, səndən ola bilər yaşca kiçik olsun, amma səndən daha təcrübəli və bilikli olsun. Bax, sən ondan nəsə öyrənə bilərsən. Mühit faktoru, uşağın yəni dünya görüşünü və təfəkkürünü, onun ailəsi, bayaq dediyim mühit faktoru neçə cür olur? Təbii mühit olur, ona deyirlər ailə. Bir də sosial mühit olur, ona da deyirlər cəmiyyət. Deməli, onun ailəsi, yaşadığı cəmiyyət və mədəniyyət formalaşdırır. Nəyi? Uşağın dünya görüşünü və təfəkkürünü. O bəzən deyirlər, bax gör kiminlə oturub durursan. Deyir 5 nəfərlə oturub durursan, o 5 nəfər adam alimdirsə, sənin sonun da o olacaq. O 5 nəfər adam narkomandısa, sən nə qədər belə professor ol, sən də gedib axırda onlardan olacaqsan. Yəni oturub durduğun adamlar, ətrafın çox önəmlidir. Yəni uşaqda bax o mədəniyyəti formalaşdırır. Ümumiyyətlə mühit, cəmiyyət insan həyatında çox önəmli bir faktordur. Sonra dilin rolu uşaqların öyrənməsində və zehni inkişafında dil sadəcə ünsiyyət vasitəsi deyil, düşünmə vasitəsidir. Bəli, o düşünərək danışırıq. Öyrənmənin inkişafı qabaqlaması. Vygotsky'yə görə öyrənmə inkişafdan, inkişaf yəni zehni inkişafda Piaget nəzəriyyəsidir. İnkişafdan əvvəl gəlir və inkişafı öz arxasınca aparır. Amma Piaget nəzəriyyəsində bu cümləni tam tərsi deyir. Piaget deyir ki, zehni inkişaf öyrənmədən əvvəl gəlir. Vygotsky də tam tərsini deyir ki, öyrənmə inkişafdan, yəni zehni inkişafdan əvvəl gəlir. Yəni birinci öyrənmə baş versin ki, zehni inkişaf eləsin də, insan öyrənməsə necə zehni inkişaf edə bilər? Əvvəl öyrənirik, sonra başlayır o zehin inkişaf eləməyə.
O deyir sənə bəzən ki, hələ beyin nə qədər çox oxusan, o beynin qırışıqlıqları açılır da, yəni yer daha da genişlənir. Və inkişafı, yəni zehnin inkişafını öz arxasınca aparır. Vygotsky-də 2 dənə əsas termin var. Biri yaxın inkişaf zonası, bəzən buna yiz də deyilir. Biri də scaffolding. Bu 2 termin burdan gəlir bizə. Yaxın inkişaf zonası nədir? Şagirdin müstəqil şəkildə edə bildikləri ilə, yəni mövcud səviyyəsi. Və tutalım ki, bu şagirdin mövcud səviyyəsidir, birinci zona. Burada mövcud. Ya da belə deyim sizə, tutalım ki, siz hələ bu dərsə qoşulmamısınız. Amma müəyyən qədər bazanız var da, azdan çoxdan nəsə bilirsiniz. Bu olur sizin birinci səviyyəniz, yəni mövcud səviyyəniz. Sonra gəlirsiniz ikinci zona, gəlirsiniz tutalım bu dərslərə qoşulursunuz. Burada olursunuz yaxın inkişaf zonası və burada mütləq şəkildə bir dənə də scaffolding olur. Məsələn, tutalım ki, o da mən olmuş oluram ki, sizə dəstək oluram. Üçüncü səviyyə isə artıq burada heç kim olmur və siz artıq, belə deyim də, ən yüksək səviyyədəsiz də, artıq özünüz sərbəst şəkildə bunu bacarırsınız. Bax, indi bunun mənası odur. Şagirdin müstəqil şəkildə edə bildikləri ilə, yəni burayla, mövcud inkişaf səviyyəsi. Rəhbərlik və ya dəstək altında edə biləcəkləri, yəni potensial inkişaf səviyyəsi. Yəni bura. Arasındakı məsafəyə, yəni buna yiz deyilir, yaxın inkişaf zonası deyilir. Ən səmərəli öyrənmə və ən səmərəli inkişaf məhz bu zonada baş verir. Niyə? Çünki burada bir scaffolding var. Nə demişdik? Demişdik ki, Vygotsky nə deyir? Deyir ki, şagirdin öyrənməsi daha çox kimsə ona dəstək olarkən, dəstək olarsa, o zaman öyrənmə daha yaxşı baş verər. İndi gəldik bir dənə nümunəyə, məsələn, velosiped sürmək. İndi bəlkə sizlərin də başına gəlib, bəlkə siz də eləmisiniz. İndi öz gözünüzün qabağına gətirin və ya bəlkə övladlarınız varsa, oradan biləcəksiniz. Təsəvvür edin ki, uşaq müstəqil şəkildə 2 təkərli velosipedi sürə bilmir. Normalda balaca uşaqlar üçün necə alınır? 4 təkər alınır da, çünki hələ balacadırlar, axı sürə bilmirlər. Bu onun üçün çətindir. Lakin valideyni, yəni daha bilikli biri, daha təcrübəli, daha bacarıqlı biri velosipedin arxasından tutduqda uşaq pedalları fırladaraq tarazlığı qoruya bilir. Görürsünüz, demək ki, burada bir dəstək var. Valideynin bu dəstəyi uşağın yaxın inkişaf zonasında baş verir. Bax, həmin öyrənmə mühitində. Bax, siz hal-hazırda buradasınız, bax, bura olur yaxın inkişaf zonası. Tədricən valideyn dəstəyi azaldır və uşaq tam sərbəst sürməyi öyrənir. Bu olur artıq 3-cü zona. Təhsildə də müəllim məhz bu velosipedin arxasından tutan valideynin rolunu oynayır. Yəni uşaqlara, şagirdlərə müvəqqəti dəstək göstərir ki, sonradan şagirdlər həmin o bacara bilmədiyi tənliyi, edə bilmədiyi məsələni və yaxud da çalışmanı sonradan özü sərbəst şəkildə edə bilsin. Və yaxud da belə deyim də, düşünün ki, evimizdə balaca uşaqlarımız olar, hələ belə deyim də, o hələ iməkləmir də, gəzmir yəni. Onu neynirik biz? Götürürük, tutalım iməkdə, iməklətmək istəyirik. İməklətmək nədir? Gəzdirmək istəyirik. Tuturuq balaca uşağın əlindən, 2 əlindən, birinci yavaş-yavaş gəzdiririk. Bir gün, 2 gün bunu elətdiririk. Ondan sonra neynirik? Gəzdirik, riski əlini buraxırıq ya da yandan onu əllərimizlə qoruyuruq ki, birdən gedər yıxılar da. Elə də olur zaten, yıxılır. Çünki hələ təzə axı. Yəni biz neynirik? Biz ona hələ gəzməyi üçün müvəqqəti dəstək göstəririk ki, qoy o gəzə bilsin. Amma məsələn Piagetə görə, Piaget deyəcək ki, tutma əlindən. Özü nə vaxt durar, oradan tuta, buradan tuta, axır özü durub gəzər. Əlbəttə o uşaq da gəzəcək, amma məsafə çox olacaq da, necə çox olacaq? Məsələn, Vygotsky dəstək göstərən uşaq 10 günə gəzəcəksə, Piaget deyir ki, dəstək göstərmədə özü tapsın yolunu. O 1 aya gəzəcək. Belə, indi Piagetlə Vygotsky'nin baxışlarının müqayisəsi, baxaq görək nədir? Deməli, Piaget nəzəriyyəsi zehni inkişafdır, yəni zehnin, ağlın, nə bilim, dərrakənin inkişafı. Vygotsky isə sosial inkişafdır. Və bunların ortaq cəhətlərini sonra deyəcəm. İndi fərqli cəhətlərini deyirəm. Piaget deyir ki, inkişaf mərhələlərlə baş verir. Mərhələlər nədir? Piagetdə 4 mərhələ var.
yaş mərhələsi deyirik ona. Bu deyir ki, yəni Piaget uşağın yaşı artdıqca uşaqda inkişaf baş verir. Orada belədir də, məsələn, hissi hərəki 0-2 yaş, ilkin əməli 2-7 yaş, konkret əməli 7-11 yaş, formal əməli 11-dən yuxarı, yəni yetkinlik yaşına qədər. Hə, yəni Piaget deyir ki, o yaş artdıqca uşaqda inkişaf baş verir. Hər yaşın öz xüsusiyyəti var deyir. Sonra deyir ki, uşağın əvvəlcə zehni inkişafı, necə ki bayaq deyirdim ha, bax onun əksini deyir. Deyir uşağın əvvəlcə zehni inkişafı formalaşır, sonra öyrənmə baş verir. Amma öyrənmə baş verməsə necə zehni inkişaf edə bilər? Deyir ki, sonra öyrənmə baş verir, inkişaf öyrənməni məhdudlaşdırır. Sonra deyir ki, uşaq ətraf aləmi müstəqil kəşf etdikdə öyrənir. Yəni fərdi konstruktivizm. Konstruktivizm sözünün mənası bilik qurucusu deməkdir. Yəni şagird özü tapmalıdır da onu. Bayaqki iməkləyən uşaq var idi. Deyir ki, sən tutub onu gəzdirmə və yaxud da ki, gəzməyin yollarını öyrətmə. Qoy özü axır əvvəl gəzəcək. Bax bu onu deyir. İndi Vygotsky nə deyir? Deyir ki, zehni inkişafın əsasında, yəni zehnin inkişaf etməsi üçün əsas rolu sosial münasibətlər və ünsiyyət durur. Bayaq dedik axı Vygotsky nə deyir? Şagirdin inkişafı üçün ünsiyyət əsas rollardan biridir. Sonra deyir ki, öyrənmə inkişafdan əvvəl gəlir. Bu tam əksin deyirdi də. Piaget deyir ki, zehni inkişaf əvvəl gəlir. Amma mən də razı deyiləm. Əlbəttə birinci öyrənmə olmalıdır ki, sonra zehni inkişaf eləsin. Sonra Vygotsky deyir ki, inkişaf müəllimlər, yoldaşlar və daha bilikli başqası, yəni daha təcrübəli, daha bacarıqlı biri, ola bilər bu səndən yaşca kiçik olsun, ola bilər sənin yaşıdın olsun, fərqi yoxdur, amma səndən bacarıqlı, bilikli olmalıdır. Hə, deyir ki, inkişaf, yəni şagirdin inkişafı müəllimləri və yaxud yoldaşları və yaxud daha bacarıqlı biri, nə bilim, qonşunun uşağı, valideyni ilə əməkdaşlıq sayəsində baş verir. Buna da deyirlər sosial konstruktivizm. Yəni birlikdə həmin şeyə nail olursan. İndi gəldik scaffolding. Yaxın inkişaf zonasından danışdıq. İndi gəldik scaffolding. Scaffolding sözünün mənası müvəqqəti körpü, dəstək deməkdir. Scaffolding də yaza bilərik. Müvəqqəti dəstək nə deməkdir? İnşaatda istifadə olunan iskələlər kimidir. Məsələn, binanı bilik kimi düşünə bilərik. Bina tikilərkən, yəni biliyi qurarkən ona kənardan dəstək verilir. Yəni bina tikilərkən ona kənardan dəstək verilir. Yəqin ki, indi yolda, bayırda görmüsünüz də, gedəndə eləyəndə, ya qonşuluqda və s. Bina hazır olduqdan sonra isə o dəstək, yəni həmin o iskələ yığışdırılır. Çünki artıq bina hazırdır. Təlimdə bu, müəllimin şagirdə yeni və çətin tapşırığı həll edərkən verdiyi müvəqqəti dəstəkdir. Yəni bunu o cür düşünə bilərsiniz. Və yaxud da belə deyim. Mən lampa yanıb, lampçıqa yanıb, istəyirəm onu dəyişim, əlim çatmır. Mənə müvəqqəti dəstək olan nərdivanı gətirirəm. Nərdivan mənə o lampanı dəyişənə qədər müvəqqəti dəstək rolunu oynayır. Yəni körpü rolunu oynayır. Müvəqqəti dəstək olur. Və yaxud da ki, başqa nə deyim sizə? Məsələn, meşə ilə gedirəm, birdən qabağıma bir çay çıxır. Çay çıxanda mən o çayı keçə bilmirəm. Götürürəm ortaya bir dənə taxta atıram, taxta parçası ki, mən yolun o biri üzünə keçim. Həmin o taxta parçası mənə bax müvəqqəti dəstək olur ki, mən o çayı keçirəm. Yəni bunun mənası ora gəlib çıxır. Məqsəd şagirdin asıllığını yaratmaq yox, zaten ona görə adı müvəqqəti dəstəkdir də. Ömürlük dəstək olsa, bu artıq o deməkdir ki, şagird məndən ömürlük asılı qalsın. Bu amma nə deyir? Asıllığını yaratmaq yox, onu müstəqilliyə doğru aparmaqdır. Effektiv müvəqqəti dəstək strategiyaları və nümunələr nədir? Buna scaffolding strategiyaları da deyilir. Scaffolding strategiyaları. Deməli, birincisi təlim məqsədlərinin aydın izahı. Təlim məqsədi nədir? Əslində bu biraz dərinə getsək, çox mövzularla əlaqəlidir. Məsələn, standartlar var da, məzmun standartı. Biz oradan təlim nəticəsi çıxarırıq. Həmin təlim nəticəsinə təlim məqsədi də deyilir, dərsin məqsədi də deyilir. Təlim məqsədlərini biz əvvəlcədən çıxarırıq və bütün dərsi ona uyğun qururuq və bu şagirdlərə dərsin əvvəlindən elan olunur.
Müəllim təlim məqsədlərini, şagirdlərin riayət etməli olduğu qaydaları və əldə etməli olduqları nailiyyətləri dərsin əvvəlində aydın şəkildə təsvir edir. Məsələn, dərsə başlayarkən lövhəyə bu dərsin sonunda biz mətndəki əsas ideyanı tapmağı öyrənəcəyik yazır. Yəni uşaq artıq dərsin əvvəlində bilir ki, bu gün bu dərsi nə üçün öyrənir və məqsəd nədir? Yəni məqsədli şəkildə öyrənir. Yəni şagird hara gedəcəyini və ondan nə gözlənildiyini dəqiq bildikdə daha inamlı addımlayır. Və yaxud da addım-addım təlimat və ya rubriklər. Müəllim buna aid suallar çox çıxır və bəzən də çaşdırırlar. İndi deyəcəm harda. Deyir müəllim şagirdlərə tapşırığın şərtlərini addım-addım başa salır və ya işin necə qiymətləndiriləcəyini göstərən rubrik təqdim edir. Rubrik sözün mənası qiymətləndirmə cədvəli deməkdir. Baxın, belə suallar düşür, bəzən çaşıb belə bir cavab seçirlər ki, müəllim tapşırığı addım-addım izah edir. Qəti şəkildə olmaz. O yanlış cavabdır. Tapşırığın şərtini, o təlimat var, məsələn başında. Tapşırığın şərtini addım-addım başa sala bilər uşağa. Tapşırığın özünü qəti şəkildə müəllim uşağa addım-addım başa sala bilməz. Da nə oldu? Halva elədi, verdi uşağa ki, alayı. Yəni ki, uşaq özü eləməlidir. Mən sadəcə şərti başa sala bilərəm. Deməli, esse yazdırarkən şagirdə sadəcə gələcəyin texnologiyaları haqqında yaz demək əvəzinə giriş, əsas hissə və nəticənin necə olmalı olduğunu göstərən qiymətləndirmə cədvəli paylaya bilər. Uşaq bilməlidir ki, hə, girişə necə yazacağam, əsas hissəyə və nəticəyə nə yazmalıyam. Və yaxud da yeni biliyin köhnə biliklə əlaqələndirilməsi, əlaqələndirmə inteqrasiya deməkdir. Müəllim yeni dərsin öncə qazanılan bilik və bacarıqların üzərində necə qurulduğunu izah edir, yəni əvvəlki dərslərlə dərsini əlaqələndirir. Materialı şagirdlərin həyat təcrübələri ilə əlaqələndirir. Hələ burada həyat təcrübəsi ilə də inteqrasiya edir. Məsələn, fizikada təzyiq nümunəsini keçərkən şagirdlərdən niyə qışda qarın üstündə iti daban ayaqqabı ilə gəzəndə batırıq, amma xizəklə batmırıq deyə soruşaraq dərsi onların gündəlik müşahidələrinə bağlamaq. Deyir ki, uşağa dərsi keçəndə, başqa fənlərlə, həyatla əlaqələndirəndə şagird dərsi daha dərindən başa düşür. Məsələn, mən sizə bayaqdan dərsi izah edərkən nərdivandan danışdım, meşədən danışdım. Yəni bunları niyə çəkirəm belə bir nümunələr ki, siz dərsi daha dərindən mahiyyətini anlayasınız. Sonra çətin tapşırıqların parçalanması. Mən bunu həmişə müdavimlərimizə də deyirəm. Məsələn, kurikulumda olur da uzun-uzun dastan boyda suallar. Deyirəm onları həmişə hissələrə parçalayın. Buna da təhlil etmək, analiz etmək deyilir. Yəni hissələrə parçalayın, hissə-hissə oxuyun. Baxın orada nə baş verir. Sualı təhlil edin, sonra gedin cavabı tapın da. Eləcə də bu tapşırıqlara da aiddir. Yəni uşaq tapşırığı həll edərkən ona hissə-hissə baxmalıdır. Hə, bura kimi bu belədir. Belə analiz eləməlidir də. Deməli, mürəkkəb problemi həll etmək üçün müəllim onu kiçik, idarə edilən hissələrə, yəni mini dərslərə bölür. Tədricən yavaş-yavaş çətinliyi artırır. Məsələn, şagirdlərə çox rəqəmli ədədlərin vurulmasını öyrədərkən əvvəlcə tək rəqəmli, məsələn, əvvəlcə 3 vur 5-i öyrədir və yaxud da yada salır. Sonra 2 rəqəmli ədədlərlə praktika etdirmək. Məsələn, sonra deyir ki, 35 vur 53 tutalım. Yəni sadədən mürəkkəbə doğru da hər mərhələdə şagirdin anlamasını yoxlamaq. Hətta biz təlim modelləri dərsi var. Orada birbaşa təlim var. Birbaşa təlim modeli çox qəşəng modeldir, Rosenstein modelidir. Orada da scaffolding strategiyalarından söhbət gedir. Orada da var anlamanı yoxlamaq. Yəni müəllim bir yerə qədər şagirdə nə isə izah edir. Sonra sual-cavab edir, görün bu dərsi nə qədər anlayıb. Bəlkə anlamayıb, mən boş-boş izah edib gedirəm. Bəlkə ipin ucunu itirib uşaq. Tam əmin olur ki, şagird dərsi başa düşüb, sonra keçir növbəti hissəyə. Görür ki, yox, bu başa düşməyib, təzədən qayıdır, bir daha onu izah edir. Ona deyirlər anlamanı yoxlamaq. Məsələn, gəlin birini birlikdə həll edək, sonrakını siz müstəqil edin. Yəni belə bir uşağa dəstək olur. Daha sonra var müxtəlif öyrənmə tərzlərinə xitab etmək. Öyrənmə tərzləri VAKO-dur.
Yəni vizual öyrənmə, audial öyrənmə. Vizual göz yaddaşı deməkdir. Audial qulaq yaddaşı, kinestetik özünün təcrübə apararaq, praktikadan keçirərək öyrənməsi. O isə oxuyub yazaraq. Bəlkə mən indi hal-hazırda sizə dərs izah edirəm. Kimsə orada mən izah etdikcə qeydlər götürür. Əgər belə edirsə, deməli o oxuyub yazaraq öyrənmə tərzinə sahibdir. Və yaxud da ki, yaddaş da demək olar ona. Deməli, konsepsiyanı anlamaq üçün müxtəlif yollar təqdim edilir. Yəni, keçilən dərsi anlamaq üçün. Şifahi izah audiallara xoş gəlir. Vizual materiallar vizuallara xoş gəlir. Məsələn, şəkil, qrafik slaydlarla izah eləyəndə. Və kinestetik fəaliyyətlər, kinestetik isə yəni hərəkətlə və yaxud da uşaq özü onu tətbiq edəndə daha yaxşı qavrayır dərsi. Şagirdlərə mövzunu öz sözləri ilə izah etmək şansı verilir. Məsələn, tarix dərsində hər hansı döyüşü sadəcə oxumaqla yox, xəritə üzərində oxlarla göstərmək. Aha, xəritə göz yaddaşıdır. Və uşaqlara kiçik rollu oyunlarla hadisəni canlandırmaq. Bu da olur kinestetik. Tapşırığı vermək. Sonra var nümunə göstərmək və yaxud buna modelləşdirmə də deyilir. Modelləşdirmə sözüylə tez-tez rastlaşacaqsınız. Əvvəllər verilmirdi kitablarda, testlərdə, indi qarşımıza testi çıxır. Bu nümunə göstərmək deməkdir. Şagirdlərə müstəqil işə başlamazdan əvvəl tapşırığın mükəmməl icra olunmuş forması, yəni nümunəsi göstərilir. Məsələn deyirəm də, tutalım ki, bir tənlik keçəcəm. Deyirəm ki, hə uşaqlar, baxın özü görürsüz burada deyir səsli düşünmə. Uşaqlar x + 5 = 10, x bərabərdir. İndi uşaqlar biz bu x-i tapmalıyıq. 10 düşür aşağı və bu 5 də aşağı düşdüyünə görə mənfiyə çevrilir. Çıx 5, x bərabərdir 5. Hə uşaqlar siz bu 5-i hardan aldınız? Bax, bu x-in cavabıdır. Gördünüz? Deməli 5 + 5 həqiqətən də 10 eləyirmiş. Yəni deyir keçəcəyin dərsə aid bir dənə nümunəni eyni ilə bu cür səsli danışaraq, yoxsa belə yox. Belə olan halda mən ki susuram ancaq yazıram ha. Uşağın da diqqəti getdi. Başı qarışdı ki, əşi müəllim usta yazır da, o vaxta kimi söhbət eləyim. Başı qarışdı söhbətə və salam. Olmaz elə. Yəni o şeyi tutmalıyıq da biz o uşağı necə deyim, cəlb etməni əlimizdə saxlamalıyıq da. O qarmağı elə bil əlimizdə saxlamağı bacarmalıyıq. Hə, deməli nümunə göstərilir və spesifik elementlərin niyə vacib olduğu izah edilir. Göstərirəm ki, bu 5 hardan çıxdı, bu 5 hara gedir, bax bu x-in cavabıdır. Yəni bunu uşaqlara dəqiq və aydın izah edirik. Müəllim çətin bir riyazi tənliyi lövhədə həll edərkən öz daxili monoloqunu, yəni öz ürəyimdə danışmamda da demirəm ki, 5 10, bunu ürəyimdə demirəm, bunu səsli şəkildə ifadə edirəm. Hə, ilk olaraq nə mötərizənin içini həll etməliyəm, çünki qayda belədir. İndi isə bunu etməliyik, indi isə bunu etməliyik və s. Beləliklə şagirdlər mütəxəssisin və ya müəllimin düşüncə prosesini izləyir və salam. Ondan sonra bilir ki, hə, bunu niyə, nə üçün bu ardıcıllıqla və belə edirdik. Sonra mətndən öncə yeni sözlərlə tanışlıq. Ən çox ədəbiyyat müəllimlərinin yəqin ki, başına gələ bilər. Bir də ibtidai siniflərdə də olurdu. Söz boğçası yazılırdı mətnin kənarında. Deməli, belə bir şey olurdu. Tutalım, ən çox ədəbiyyat dərslərində bizim dövrümüzdə də var idi. Qəzəllər. İçində o qədər bizim başa düşməyəcəyimiz ərəb-fars mənşəli sözlər var idi. İndi mən verirəm uşağa, get bunu öyrən. Uşaq onu öyrənəcəyi prosta əzbərçilik xatirinə. Amma söhbətin orada nədən getdiyini başa düşməyəcək, anlamayacaq. Ona görə deyir ki, uşağa tutan bir mətn, bir tapşırıq keçirsən, sən müəllimsən də bilirsən ki, orada elə bir söz var ki, uşaq bu sözlə həyatında ilk dəfə rastlaşacaq. Ona görə deyir, əvvəlcədən uşağa o sözlərlə tanış elə, sonra o mətni ver oxusun ki, başa düşsün. Hə, elə söz ola bilər ki, bəlkə abstrakt bir mücərrəd sözdür. Onun nə bilim metaforasını dinən, bənzətməsini, sinonimindir, şəklini göstər. Axırda uşaq bilsin ki, söhbət nədən gedir. Çətin bir mətni oxumazdan öncə şagirdlər mətnin içindəki açar, yad və çətin sözlərlə tanış edilir. Məsələn, yenə də deyirəm, şəkil, sinonim, metafor vasitəsilə. Məsələn, ədəbiyyat dərsində klassik əsəri oxumağa başlamazdan əvvəl həmin dövrə aid arxaik sözlərin siyahısını və onların müasir qarşılıqlarını, yəni əvvəllər bu cür deyilirmiş, indi başqa cür deyilir də, onun mənasını və ya kiçik vizual lüğətini təqdim edirik.
Bu oxu prosesində şagirdin həvəsdən düşməsinin qarşısını alır. Həqiqətən də insan bir şeyi oxuyanda, o şeyin mənasını başa düşməyəndə, indi biz böyüklər eləyik ki, bizim də qarşımıza çıxır da, bəzən elə qəribə söz çıxır ki, deyirsən, "Ay Allah, bunun mənası nədir?" İndi biz nə edirik? Giririk, baxırıq Google-da yazırıq, o mənasını baxırıq ki, görək bu nədir, başa düşək deyə. İndi uşağa da bunu biz başa salmalıyıq. Belə, başa düşdünüzmü? Qaranlıq qalan nəsə varsa buyurun. Mövzu bu qədərdir. Nəsə sualınız varsa verə bilərsiniz. Yoxdursa sınağımızı işləyək. Tamam, əla. Onda işləyin. Əhsən, çox gözəl. Bəli, birinci sualın cavabı C variantıdır. İkinci suala baxın. Sualı dəqiq oxuyursunuz da, elə diqqətli olun biraz. O qədər adam imtahanda, buna görə o qədər səhvlər edib və səhvləri də düzləri aparır. Nəyə görə? Diqqətsizliyə görə. Niyə bu hissəni düz oxumursuz? Yəni görürsüz, deyən kimi düzgün cavabı bildiniz. Əslində sizin yazdığınız variantların hamısı orada var idi. Həmişə deyirəm, bu inkarlıq şəkilçisi ilə diqqətli olun. 3-ə baxaq. Baxıram, deməli B yazanlar düz yazıb, A yazanları mən anlamadım, niyə A yazıblar. Burada assimilyasiya sözü nədir deyə düşünərsiniz. Oxşatma və uyğunlaşma deməkdir mənası. Bu da zaten zehni uyğunlaşma yazıb.
Bunun heç bir aidiyyatı yoxdur. Axı deyir, müəllim şagirdlərə yeni mövzunu izah edərkən onlara qruplar şəklində müzakirə aparmağı tapşırır. Ayxan əvvəlcə mövzunu anlamır, lakin yoldaşı Leyla ona məsələnin həlli yolunu öz sözləri ilə başa saldıqdan sonra deməli ki, Leyla Ayxandan daha bilikli imiş də, sərbəst şəkildə digər oxşar tapşırıqları həll edə bilir. Yəni B variantı düzdür. Çox maraqlıdır ki, qoy görüm düz yazan var. Hamıda A yazılır. Nömrə yazmırsınız deyə bilmirəm düz yazırsınız yoxsa yox. A cavabı səhvdir. Bəli, B. B cavabı düzdür. Özü nə deyir? Sual deyir, əsas məqsəd nədir? Bəli, diqqəti dərsdə saxlamaq əlbəttə önəmlidir. Amma bizdən nə deyir? Əsas məqsəd, səsi düşünmənin əsas məqsədi nədir? Gizli idrak proseslərini görünən edərək, yəni mən özüm səsi düşünürəm ki, uşaq bilsin ki, harda nəyə baxmalıdır. Harda nəyə, nə üçün baxmalıdır, nəyə necə diqqət etməlidir, hansı ardıcıllığına etməlidir, onun görmədiyini ona nümunə ilə göstərirəm. Yəni B cavabı düzdür. Beşinci sualın cavabı bəli, C-dır, düzdür. Deməli, şagirdlərə esse yazmaq tapşırılır. Aysel heç bir kömək olmadan mükəmməl bir giriş yaza bilir, lakin əsas hissədə arqumentləri əlaqələndirə bilmir. Müəllim ona arqumentləri vizuallaşdıran bir qrafik təşkilatçı verir və Aysel esseni uğurla tamamlayır. Bizdə deyir, bu situasiyada yaxın inkişaf zonası nədir?
Deməli, 2 cür cavab yazılıb. C və B. Bir nəfər deyəsən B yazıb. Yox, B deyil. B deyil. C yazanlar düz cavab yazıb. Ayselin sərbəst yaza bildiyi giriş ilə müəllim dəstəyi hesabına yaza bildiyi əsas hissə arasındakı fərq. Bizdə nə istəyir? Yaxın inkişaf zonasının bir növ tərifini istəyir də. Orada nə idi? Mövcud vəziyyəti ilə super bildiyi vəziyyət arasındakı məsafəyə yaxın inkişaf zonası deyirdik. Getdik 7-ci sual. Nə oldu? Çətin mi oldu 7-ci sual? Əla, bəli. Doğrudur, D idi. 8. Əhsən, qəşəng, düzdür. 9. Əhsən, doğrudur. 10-cu. Əla, əla. 10-cu sual Bakı, düzdür. Belə evdə deməli səhifə 182-ni işləyəcəksiniz. Yaxşımı? Ay, sağ ol. İndi mən sizə biz artıq bir neçə nəzəriyyə keçmişik də. Bu nəzəriyyələrdən qarışıq sual düzəldəcəm inşallah. Ya göndərərəm, ya da burada canlı işləyərik. Oldu. Siz də sağ olun. Gecəniz xeyrə qalsın. Sağ olun, sağ olun. Siz sağ olun. Çox sağ olun cümləmizdən.